Gənclər günü ilə bağlı bir çox layihə həyata keçirən Gənclər və İdman Nazirliyinin təşkil etdiyi növbəti tədbirlərdən biri də 2 fevral Azərbaycan Gənclər gününə həsr olunan əskər bayramı idi. Salam Azərbaycan gəncliyinin fəxri, qürur mənbəyim, varlığına hər an güvəndiyim Azərbaycan əskəri. Tədbirdə Müdafiə Nazirliyi, Daxili Qoşunlar, Fövqəladə Hallar Nazirliyi və Dövlət Sərhəd Xidmətinin ən sayılı hərbi hissələrində xidmət edən əskər və zabit heyəti iştirak edirdilər. Hərbi qulluqçular arasında öz uğurları ilə fərqlənən 20 nəfər isə fəxri fərman və hədiyələrlə mükafatlandırıldılar. Mükafatçılar sırasında öz igidlikləri, cəsarəti ilə kişilərdən heç də geri qalmayan cəsur Azərbaycan xanımlarının olması isə daha sevindirici idi. Məqsədimiz ümumilikdə Azərbaycan gənclinin inkişafını təmin etmək, dövlət başçısı Cənab İlham Əliyevin qayğısını bariz nümunəsi kimi belə tədbirlərdə onlara çatdırmaq. Yəni bu bizim əsas qarşımıza qoyulan məsələdir. Təbii ki, gənclik də bugün tam məsuliyyətlə bu proseslərin önündə gedir. Milli mənəvi dəyərlərimizi qoruyub saxlamağı bacarırlar, Azərbaycan həqiqətlərini dünyaya çatdırmağı bacarırlar. Əskərlərin Gənclər gününü xoş keçirməsi üçün nəzərdə tutulan tədbir Azərbaycan estradasının sevilən simalarının ritmik musiqiləri ilə davam etdi. Sonda bir şeyi əminliklə qeyd edə bilərik ki, rəqsləri ilə bayrama daha da rəng qatan əskərlərimiz bugünü yaddaşlarına xoş xatirə kimi həkk edəcəklər.